Uz dil CSS dərsliyi birinci qism CSS haqqında qısa düşüncə dərsliyinin əsas məzmunu. CSS-ni öyrənmək üçün çoxum aldı bilən HTML-ni düşünməyimiz kerak. CSS deyilməz, CSS deyilməz, bikətin üslubunu belgiləş kodu, yəni üslub kodu deyə atayımız. O ingiliscə cascading style sheets, yəni qavət şəkil cədvəli deyən sözün qısqartılması olub, CSS kodu HTML xətiklərinin tor yüzlükü köylü şəkilə inəxlən bürdüm. CSS kodu üslub öcət üçün saxlandı. Sırtqı CSS öcətini HTML-ə ulaş, bikət layihə unumunu zor dərəcədə aşırdı. Köpləyən CSS kodu birləm HTML xətik üçün xizmət qısımı buludu. İkincidən, üslub bəlquğa asas məsələ. Bu arqalıq biz CSS kodunun ki, nemikəliyini düşünümüz. Torbət öcədə HTML xət küçülür arqalıq ifadəşik oldu. Adətdə köpürək, ma, table, p, iş birlən işildimiz. HTML-ni dəstəbdə layiləngəndə, mavu mavzu, mavu abzas, mavu cədvəl dəb müştə ayırmaq çıbı oğan. Xət küç xarakterinin köpü işi gəyəkşib, HTML xət küçü bilən xət küç xarakterin inəxmasına ayrı bir iş arqalıq, təkrar xarakter qımətlərində ortaq paylanış oturuq qoyulğan. Məsələ, mağlanın ki, xarakter qımətləri oxşaşıb qağa falasla bulağa, təkrar işiltib cüməsdən, fəqət birinin işiltiş buldu demək ki, bunun ilə CSS meydana çıxdı həm də Torbət Layiləşinin dəvr bölgü səhnəsini açdı. Bu, müşu Torbət Layiləş texnikisidir ki, nəayət yuxarı səviyyilik, müşu nəayət yuxarı ünümlük texnik hesablandı. Ondan deyikən, bunun bir əmni misal görəb baxsaq, Torbət 100-də maxil ədədik ki, 3 abzaslıq, bu bir abzas deyəmiş, 3 abzasını göstərilən rəngi, Ma xətnin çoğunluq 15B2-siz hazır. Rəngi kök rəngli qalətdir ki, ünümlü əməl qaşırış üçün. Biz HTML kod arqılıqla yazmaq üçün olsaq, mən maxil alət yazmaz. Bununki xarakter qəmətdir, yəni style deyən qismi müyəkildir. Çoxum hər bir abzas üçün bununla ayrım xarakter belgilişimiz gərək maxil alət yazsaq. Bu HTML meydanı kəgəndən ki, bunu qanda asallaşdı oğanı deyəndə, bət içi də yazıqa vaxtımızda, məsələn, style-nin içki qismi, dəlmüşnik CSS kodu oludu. Bətçilik ki, pil barlıq planik ki, style qəməti, müşələti bəsulun üslubu digən. Maxil alətdə ifadəlsək, məyədik ki, xarakter qəməti, demək ki, biz ortaq işlətləqən qısmını pəqət bir yədilə inəxlim verib, həmi yədə işlətdiq digən ki, bunu 3 yədəməz, 300 yədə işləsək mi, yəni bunun ki, qəməti oxşaş. Anladın ki, mavi işki qısmı olunuşduduq. Həm də sırtqı olunuşduqəndə, məsələn, Amma bir HTML üçlüyən, məyədə ki, style CSS-ü içki ücətini bir mündərəcə içki qoyğan dinkiyən, amma o HTML ücəti, anı dinkiyən, style ücəti, biz makot arqılıq, amma style CSS ücətini HTML ücəti sındırıb işilç inəxləməsini bədəq, anı dinkiyən, style CSS ücəti də bununki CSS kodunu bədəq, Onda oğanda biz manik uslub ücretini almaşdırış ya ki, özgərçi doğru kəp qasa, amma HTML ücretini çıxılmasın, pəqət onunki Mastyle CSS qısmınla özgərçilik buldu. Bu törbətlərininki ərxil uslubdan layiləşdir, ki, 3-4 xil uslubini işlətkiklə özü xalancı almaşdırıb işləşikləsində nəyidir qulaylıq. Ondan ki, bir CSS ücretini köplügən törbət ücreti ortaq işləşik buldu. Maxil ələtdiki kodini, məsələn, biz Xalqın HTML beti qoysaq, müş kodini qoyğan betimizin hamısı ortaq şiltələyidir. Həm bir törbətkə köpləyən sırtqı CSS-ni qoşuqı buldu. Məsələn, style CSS-ni qoşdum. Əgər yana bir CSS-ni qoşub qalsaq, müş kod arqılıq, məsələn, style CSS-ki mavucətini qoşuq arqılıq, köpləyən CSS hücətlərini bir törbətkə ortaq şiltələyimiz. Üçüncü, bir dənə HTML xətkici köpləyən üslub qodda inıqlın birliyindəki əhval. Bu qanda əhval deyəndə, məsələn, hazır, Mən piqa məyədik ki, style qəmət edimi qəmət vədim. Ma arqılıq bunun ki, ma qısmı edimi qəmət vədim. Anladın ki, bununqa ma style CSS ücretini ayrıb çıxıb, ulaş arqılıq bunun da mı qəmət vədim. Bu üç xil qəmət verişinin əmrəsini bir törbətik yığıncaqlığa vaxtımızda, onun da sırtlayan ama tork örgüsünün ki, oxşumağan tork örgüsünün ki, oxşumağan CSS bəlgiləngən qəmət oldu. Müşü 4 xil əhval uçurğa vaxtda, ındaqda bu, müşü kodunki qayısını icra qıldı o digəndə, ma tərtib bu içi icra qıldı, ən axır qısını, ən axırda icra qıqan bu qaşqa, ma 4-dünki dərəcəsi ən yuxur oldu. Yəni, müşü bivasitə, müşü xarakter qəməti də mədə inəxilin bəyən qəmət qanda olsa, peyğə nisbətən şu qəmətini ən axır yürgüzüb şu qəmətini icra qıldı deməkçi.